Allah istədiyini azdırar, istədiyini hidayət eləyər. Mütləq mülk, mütləq hakimiyyət kimə aiddir? Allah'a aiddir. Əgər belədirsə, onda biz qorxmalıyıq. Qorxmalıyıq ki, birdən hazarım. Ağzı ça insan hardadır? Cəhənnəmdədir. Həlak. Həlak oldu. Ona görə nə ilə, ilə lazımdır? Daima əgər hidayət kimin əlindədir? Allahın əlindədir. Əgər Allahın əlindədirsə, daim Allahdan istəməlisən. Dayım ayvarım axan ki Allahım Allah ya muqallibal qulub sabit qalbi ala dinik e qəlbləri çevirən qəlbimi öz dininin üzərində sabit elə